Salam əziz babalar, başçılıq əsgərləri, hər birinizi Qubadan salamlayırıq. Bu gün Mahmud bəydəyik. Mahmud bəy, xoş gördük. Necəsiz, vəziyyət Sağ ol, necədir? Təşəkkür edirəm, Elmədin qardaş. İşləriniz necə gedir? Əlhamdülillah, yaxşıdır. Allah həmd olsun, yaxşıdır. Hər şey qaydasındadır. Dək, siz yaxşı olasınız. Sağ olun ki, vaxt ayırdınız. Həqiqətən bu da vacib məsələlərdən biridir. Yəni ki, insanlara bu sortları tanıtmalıyıq. Həkim eləyəndə bilməlidirlər ki, hansından əkək, bəli, hansı mütləq, daha yaxşıdır. Mütləq. Bir dəqiqə Gizella altının üzərində idi. Bura hansı? Bəli, bura bu köklər, yəni Gizella altı üzərində olan gilas növləridir. Bu, yəni Sweet Valina. Gəl yaxından çəkəyim. Tam yetişməyib, amma yetişmə vaxtında var hələ. Çox gözəl kalibrası var yəni. Gördüyümüz kimi. Hələ bunların yığımında nə qədər qaldı təxminən? Var, bir xeyləm var. Burada bax, gözəl. Saplağı da çox uzundur. Aha. Kalibrası da çox gözəldir yəni. Bugün də əziz babalar, deməli. Bax, hələ yetişməyib burada. İyun ayının 12-si. Bəli, bəli. 12 iyun Quba ərazisi. Bax, gördüyümüz kimi. Biraz zəmin yaxından çəkə bilərsən, daha yaxşı düşdün. Belə gedək cərgələ arasında. Bir il neçə aylıqdır bu? Bir il, üç aylıq hardasa. Keçən il, üç aylıq belə bu arada. Aha. Yəni, bugün məsələ nədir? Məsələ bugün insanlar nəyə üstünlük verirlər? Birincisi, sıx əkim. Sıx əkim. Sonrası, tez məhsula oturması. Bəli. Yəni, bunlar şərtli. Bir də ki, meyvədə kalibra olmalıdır. Əsasən yəni, bu günləri bazara keyfiyyətli məhsul çıxarmaq lazımdır. Bəli. Bugün əgər sən keyfiyyətli, kalibralı, gözəl bir bəkliyinə görə məhsul çıxarırsansa, qardaş, onun satışı olur, yerdə qalmaz o. Yəni, bunu biz yəni, də qeyd eləmişdik. Bugün həm bunun tez məhsul oturması, bu köklərin, həm ən əsası da yığımı. Bəli. Yığım şərtdir. Yəni, bugünləri 50-60 qəpikə bir kilosun yığırlarsa bunu, bunun yığımı daha rahatdır, daha əlverişlidir. Bunun yığımına adam da tapılır. Məsələn, adam var, ağacında gilası pozulur, xarab olub gedir. Yığımı adam tapmır. Bu təhlükəsizlik filan hər bir məsələdə yığımında yaşadır. Yəni, yığımı həm yığım tərəfdən, həm kalibradan, həm tez məhsul. Adam 7 ildir, 8 ildir əkib, misal üçün, gilası düşmür məhsula. Yoxdur məhsul üstündə. Yəni, 1 illik, 2 illik qələmdə bu gilası görəndə, satıb pul eləyəndə özünə də bir rahat olur ki, məhsulun gördüm. Məsələn, adam var ki, o biri məhsul. Köklər pis deyil. Yəni, maksimum üzərindəki 4 ilə, 5 ilə, 6 ilə məhsulu. Çünki meyvəsi görünməyəndə də bilmir məhsulun nə çıxdığında. Amma bunun birinci ilində görürsən ki, mən nə ekmişəm. Yəni, məhsul nədir? Kalibrası nədir? Keyfiyyəti nədir? Onu görürsən. Bugün də əsasən, yəni, sivit ailələrinə daha çox üstünlük verilir. Sivit ailəsinə daha çox üstünlük verilir. Kalibrasına görə, bəkliyinə görə. Yəni, Sweet'in 6 çeşidi var ki, Sweet Ariana'dır. Sweet ailəsi. Ən birinci, yəni Sweet Ariana yetişir. Ondan sonra Lawrence yetişir. Ondan sonra Gabriel yetişir. Gabriel'dən sonra Valina yetişir. Valina'dan sonra Soretta, Sweet Soretta. Ən axırda Sweet Stefani. 6 ki, ən çox üstünlük. Bunların içində öndə yetişənlərdən Marisa da var. Bu da çox gözəl çeşiddir. O haqqında sonra məlumat verər o. Olsun. Burada yoxdur yığılıb o meyvəsi. Bura sortumuz bizim nə bu oldu? Bu Sweet Valina. Sweet Valina. Hə, inşallah o tərəfə keçər o Sweet Soretta'nda bir görərik. Yəni, kalibrasına bax, da baxar. Bir dənə zəhmətlə o Müsəmin çəkinə. Hə, bax, bunlar 1 il 3 aylıq bizim deməli gilaslarımızdır. Gəl bura. Yəni, bizim bağbanlarda elə bir anlayış var ki, ağac tez meyvəyə düşübsə, quruyacaq, qocalacaq. Bu, intensiv bağlarda yəni, ümumiyyətlə belə bir məsələ yox. Bunun əsas düzgün baxılsın buna. Gübrələnməsi, suyun əfinanına düzgün. Gəl, bura bax, bu biraz məhsuldarlıq boldur yəni. Burada məhsuldarlıq, bax, həddinə artıq olduğuna görə biraz kalibrə təhsil, amma bu şişəcək yəni. Yox, onu yetişmə vaxtına var elə. Bəli, yetişmə vaxtına elə var. Yığın vaxta gəlin, mən bunu çəkiliş eləyərəm. İlər gün inşallah çox gözəl yəni. Adam özü də 1-2 kilo əgər ağacından dərib bugün satış eləyirsənsə, adam özü də ki, rahat olur ki. Əlbəttə ki. Hə, sən bir ağacdan 2 kilo məhsul yığdın yəni. 28, 28 amma elə bunun şişməyinə çox qalıb, bəli. Bu Sweet Valina sortu idi, əziz babanlar. Bunu çəkdik. Gizella üzərində 1 il, bəli, Gizella 6 üzərində 1 il 3 aylıq. Yəni, əkən vaxtdan demək olar ki, meyvə yığmağa başlayırsınız. Bu çox gözəl bir məsələdir. Biri var ki, belə deyim, maliyyə məsələlərində gözləyirsiniz, bağçılıq bilirsiniz də, yəni ki, həmən pul qoydum, götürəcəm deyən bir şey yoxdur, amma bu intensiv bağlarda biz bunu görməyə başlayırıq. Eyni bəli, sortdur. Bəli, bəli. Eyni sort. 4 sıradan sonra o biri çəkildi, gəl ona bax. Aha. Bunun tozlandırıcısı nədir, Mahmud bəy? Yəni, xüsusən bunlar
bunlar əsasən bir də mikrofonu sizə yaxınlaşdırım. Aha. Bir dənə burada yetişməmişin, bir dənəsini misal üçün kalibrə ölçəni ver, bir dənəsini. Buyur, baxaq. Buyur. Burada yetişməmiş var misal üçün. Yəni buna baxaq. Mən misal üçün 32. Kameram belə fırlatır. 32 bax bu var. 32. Yəni 30 28, yəni 32 rahatdır bu. Biraz sonra daha böyük olacaq inşallah. Hı-hı. Bəli, bəli. Gəl indi o biri sorta baxaq. Bu daha bu biraz ondan bax. Buna bax. Bu tam başqa bir sort. Hə, bu, tam yaxından çəkəmin. Bir də bunun kalibrasını bax, bir dənəsini götürürəm buradan bax. Bir dənəsini götürüm bunun kalibrasına baxaq. Bax. 34 var bu. 32-yə sığmaz bu. Heç vaxt. 34 bax. Rahat. Hə. Yəni çox gözəl kalibrası var. Orada baxaq. Dənəsini götürüm buradan baxaq. Bax. Rahat 34 var. 35-dir bu. Amma 32-yə sığmaz. Hı-hı. Rahat 34 kalibri. 34. Yəni o hücum içindəri gördüm. Bu sortun adı nədir? Bu Sweet Soretta. Sweet Soretta. Tozlayıcısı ikisi 4 cərgə, 4 cərgə atmışsınız da, yəni tozlayıcıda. 4 cərgə, 4 cərgə əkilib bunlar yəni burada. 4 sıra ondan, 4 sıra ondan əkilib. Belə. Bu Gizella barədə bağbanlarımız indi 1 illik bağlar salan qardaşlar da çoxdur. Aha. Və indi bundan sonra bağda salanlar olacaq. Gizella Mahmud bəy, e-mail məsələn, bax buna fikir versin bağbanlarımız deyən bir məsələ nəyi məsəl bilərsiz ki, bax suyuna diqqət edin filan şey edin. Ümumiyyətlə Gizella üzərində bağ salan adam birincisi çeşidlərə diqqət etməsi lazım. Məsələn, çox məhsul verən çeşidləri Gizella üzərinə aşılamaq uyğun deyil. Məsəl üçün, primer qiqantdır. Çünki düzgün baxımı olmazsa, düzgün budaması olmazsa sonradan xırdalaşa bilir. Məsəl üçün, mən o sıradan friskonu da deyərdim. Frisko da çox qum kimi məhsul verdiyi üçün onun üstündə xırda ola bilir. Bəli. Hə, onun üçün də hansı kökün üstünə, hansı çeşidi aşılamaq önəmlidir yəni. Mütləq ona diqqət etmək lazımdır. Ki, məsəl Sivit ailəsi bu köklər üzərində gözəl olur. Bunların içində ən xırdası Sivit Arianadır. Hı-hı. Tozlayıcı mahiyyətində birinci yetişir. Ən xırdası odur, 32 olur. Hı-hı. Amma o birlər hamısı çox gözəldir. Yəni, 30 kalibri. Da belə balaca bir kalibri normal deyil yəni. 30 bizim Hı-hı. yerli qilaslarımızın... Romanovka ən böyüyüdür. Romanovka da o qədər kalibri, kalibri olmaz ki, 34-36 kalibri olmaz ki. Avtomatik olaraq. Ha, olmaz yəni. Onun üçün də mütləq seçim eləmək lazımdır. Hansı çeşidləri aşılayacaq? Və biraz serin bölgələrə Gizella 6 olursa daha uyğun olur. Məsələn, 12 daha qüvvətlidir biraz ondan. O da sıxdı kimdir. O da cırtdan kök deyə keçir. Gizella 12. Bəli. Eyni türdəndir. 6 ilə 12-nin arasında elə bir fərq yoxdur. Aha. Sadəcə biraz daha idarə etməsi rahatdır. Bəli. Məsələn, yeni ekimə girən adamlar 6 biraz çətinlik törətə bilər onun üçün. Aha. Amma 12 daha idarə etməsi rahat olur. Aha. Onu da 1-20... Bir yarıma kimi ekmək olur onda. Kökə altlar bölgələrə görə də böyük əhəmiyyət daşıyır. Bəli, bəli, bölgələrə görə. Nə üçün? Çünki Gizella 6-12 serin yerlər daha yaxşıdır. Aha. Çünki biraz suvarması isti yerlərdə suyu çox verildiyi zaman şirə çıxara bilir. Stresə düşə bilir ağac. Bəli, bəli. Stres ola bilir. Hə, o problemlər ola bilir. Gizella məsəl üçün seviyyir. Biz eyni xaricdən biz üçün kök gəlib, Gizella 6 da gəlib, 12 də gəlib. Məsələn, Xudat sonrasında da həmin maşından əkilib, bizdə də əkilib. Bizdə məsəl üçün bir dənə şirə verən yox, orada minlərlə ağac şirə verdi. Minlərlə kök şirə verdi, çıxardı. Biraz... Stresə düşdü yəni. Bəli. Biraz suvarmasını düzgün eləmədilər. Onun üçün də Gizella 12 daha isti, küləkli bölgələrə daha uyğun olur. Bəli. Küləkli yerlərdə daha dayanıqlığı çoxdur yəni. Əkim məsafəsini burada neçədən əkiblər? 1 metrdə mələ gəlir. Bura 1 metr, 80 santi 1 metr. Bura 80 santi. Hər ən yaxını neçəni əkmək məsələdir? Görmüş üstə məsələdir. Yəni, birdən yaxın olmasın. Bir daha uyğundur. Çünki yəni, tək bəli. Lider üzərində böyütmək ağacı. Bəli, burada göstərək danışır. 1 metr. Çünki 1 metr daha uyğundur. Bu biraz da birdən də sıxdı bunun arası. 1 metr olursa daha uyğun olur. Bəli. Amma 12-ni biraz daha aralı. 1.5, 1.20 daha uyğun olur. Biz 1.50-dən eləyirdik. 1.50 yavaş yavaş yaxınlaşdırırıq. Çünki bunu çox meyvəyə buraxırsansa, sonra kalibr ala bilməzsən. Bu ağacın ən hündür neçə metrə qaldıracaq bundan yuxarı qaldıranda? Yəni istəyivə uyğundur yəni. Bunu sən nə qədər istəsən qaldır. Çox qaldırmamaq da lazımdır ki, kalibr almaq üçün budayıb gövdəsində gözəl kalibr ala bilmək üçün. Bəli, çünki ağacın kökü cırtdan kök olduğu üçün o meyvəni bəsləməyə bilər. Yəni onun üçün də mütləq onu az meyvə saxlayıb kalibr almaq lazımdır. Mahmud bəy, siz nə vaxtı bu
meyvəçilik sektorunun içində siz həm də tinc. Mən 2012-ci ildən yəni bu işi için klassiklə başladıq, amma indi bu günləri yəni Adara üzərində ağaclarımız olur satışda, Kizella 6, Kizella 12-də, Maximum 14 üzərində, Garnem üzərində, BA 29 üzərində armudlarımız olur, M9 üzərində çeşid almalarımız olur. Hamı. Yəni Merabolon üzərində qaysıdır, gavaldır, bu çeşidlərimiz olur. Yəni ki bütün bu köklər bizdə var hal-hazırda. Yəni bunun satışına, hə, yəni inşallah məşğul olur. Buna vaxtı, yəni bu işin içində siz ən çox neçə kilo meyvə normal kalibrinə götürən görmüsünüz Gizella'dan? Gizella bu hal-hazırda burada mən çox böyük bağın görməmişəm, amma yəni, bir illik bağda bir kilo yarmayca, bir il, üç aylıq ağaclarda haradasa bir kilo yarmayca, iki kilo kimi məhsul. Yəni birinci, yəni 1 il 3 aylıq qələmlər, keçən il əkilib olar, 1 il üstündən keçib. İkinci ilə arası demək olar qələmin pulunu yavaş-yavaş çıxarmağa çalışır. Çıxarmağa çalışır. Hər qələm öz pulunu çıxarmağa çalışır. İnşallah. Hə, inşallah. İnşallah. Çox sağ olun, təşəkkürlər. Biz indi başqa sortların da çəkilişlərini eləyə bilərik. Maksimum üzərində də orada bir çeşidlərimiz var, həm də maksimum üzərində də bir çeşidlər. Adara üzərində. Adara izləyicilər çox soruşurdu. Adara çox mükəmməl inkişaf edir. Çox qüvvətlidir. Yəni ki, meyvəsini bəsləyə biləcək qüvvətdə, yəni kökü var onun, kök kapasitəsi var onun yəni. Sizi danışmağa qoymayacağım, o videonu ayrılayacağım inşallah. Hə, olsun. Sağ olun əziz babanlar, o birisi videoda indi Adara kök altında danışmağa başlayacaq, sağ olun.